Dostlar, bugün sizlerle birlikte Eggwars oynayacağız ve yanımda Ceyhun var. Ceyhun, ne tersen? Sağ ol, sana sür. Yoksa ya. Abra oynamıştık bir defa seni. Burada ne kadar yalıca uzun yol çekmiştim, alamay. Yatmaca abi. Alamay, hardcore. Köyden yol seçmişti. Oh, namur. Ama hardcore değil, zibili çıktı seni öl. Oyda, overpowered hardcore. Ne oldu? Overpowered oldu. Fake attı ya, gagaş fake attı ona. Overpowered oldu. Tamam, yık başla. Kızılları yıkıram. Aha. Zırh da aldım hemen boş yer onda. Tez bir tane zırhımı yenileyim onda. Zırh aldım. Ne kadar vakit oynayamıyor valla bunu Ceyhun. Şöyle. Çabuk. Evvel yadıve gel valla. Şükür mükür daha girirdik sen. Partladık sırdık. Bir dakika. Bir dakika. Diamondlar bizi da bilmirdi. 9 tane gold'um var. Gelen yoktu etraftan. Gelen yoktu etraftan. Yok hala. Yoktu leç. Arkaya bir tane. Ortaya bir tane yol seç. Yol düzelttin. Çekirim. Tabii sen çekmedin. Orta, ha, orta burada. Girişlendir. 10 gold. Ayda gold. 2 tane gold'um var olacağım. Bir tane balta alalım. Taze eşyalar cevap değiller oyuna. Düzdü. Aaa gelip yoksa yükelmeyip. Görmüyorum mesela. Sağ durdun mu evden yemeğe getirersen? Sen çek. Bir, ortaya yol seçenler var ha çoklu. Bunların egi yakındır. Ben çekeyim. Sen bir tane kıraklara baca almazsınlar. Yok gelen yok. Narat olma. Prosa sen yol çek sen de buradan bize gelen yoktu. Bir tane kızlı bu yükseltme şeyi yok. Bunları yükseltmek tez. 20 ayırın. Bunu yükselt. Tez bir tane balta götürürüm. Şu. Hazırım ben rahata melek. Baltam var esas baltadı. Esas üreğiydi buratan. Aha tez bir tane. Özde şey de yala hardcore'da et de ucuzdu. Neçə tane et sadı var sende? Bunda yok yok hemen ortaya yolu seçtim. Prosa ortaya girmirəm bu dakika. Ben git Diamond götür gel la Ceyhun. Sen öl. Hemşe ki mətəqə gedəsən. Nə mala geyim məhəllə uşaqlarına bir salam verim. Nə mi geyim 5 dənə o 50 dayı gələ gedim. Nə mi oradan vəli dayı gələ keçim. Zat eləmə. Qızılları atım sənə gələ. Qız neylə mala? Qızlı yığıb gəldim ortadan. Zaman ki Diamond yığır. Nə mala hər şeyə zamanı qırıb kəsib gəlir. Bu geyim qızıl yığıb gəlir. Mal. Olmaz ey belə. Sən qoy özümü set yığım. 60'da bu qədər daş var. Qızılçılar da gedir ortaya. Əvvəl günlərə geri döndük. Sən get deyilsən, get ortaya sən. Şükür bu videonu bəyəndi. Evi ek qor, bax sən, həmişə kimi qanqaratıb düşməsin. Bax, deyirəm eqi qor. İndi bax, yazdaq. Your egg has been destroyed. Destroyed. Bağlayardın da, heç olmasa egi, gözlə. Ama nə, hə, doğrudan obsidiyan ucudur, get bağla da. Hiiii. Ha, qızıl var baş, da, gözlə. Baş, bu arxamdadır, sən minəcək mənim. Overpower idi, hə, gözlə. Şey ya, gizlendim ala ortada sen ölüm. 6 tane, 7 tane bir şey. Getir orada. Allah prosta bir şey var ki, öz yolumu bağladım. Allah belamı verdi. Orada da kırgındı sen ölüm, ben girmirəm. Yaxşı olan söhbətdən qaçar. Kaç, pişt. Öldü, ölmədi. Hard tarafta da bizim meykan, nereye gidiyor evimiz? Pink? Bizim? Padlo renk, o nereye gitti seçmişim pis. Gelen yoktu yok, gelen hiç kim gelmiyor sana, hiç almadılar ben de katıram. İle katıram seni, gelirim. Sen gelen. Aha, I am coming. Bir nefer ege düzeltti daha tam, sağımızdaki. Solumuzdaki daha doğrusu. Ana bizim ege kılığım aldı. Yadımdan çıkmış seçer yani, proyam seçer. Oy beş. Ortadan yolu hele ki bağlayıram ama diyeyim. Gözü. Yani kazma düzeldim, kazma yoktu. 9 tane şey var. Obsidian. Bir tane diamond düzeltti. Düzeltti obsidianla. Ben de yolu bağlı, yolu kırım biraz. Azmaz da olsa yolu kırım senin. Yoksa geleceğiler. Dümdüz gelip promo kelle var. Geleceğiler bize. Kır. Şu. Şey. Bir tane kırahtan zıttan tehlikeden korunsak her açı yakışı değil. Oha. Kiyanlar ne gidiyor ettim. Sen bu düz qırağımızdakı var afat, eggi düz yanımızdadır girib qıra bilər. Yo, obsidian adlar.
Olur da biz Ben yanındaydık ama. biraz bağladım olsun. Bir Ben tane de gözüm. şey koy. Obsidian koysam şu. Üstü de Sağlıcak. bağlıysam şu herhalde. Neyineyim? Diamond yığılıp. Şu bağladım üstünde. Diamond'ı game biraz yükseltebilsem. 2 tane. 10 tane diamond. 4 diamond'ın yok da sen. Burada bunu at. Ford. Burada. Ona ne dediler adı yadından çıktı. Bunu kırmak için neydi onun adı? Diamond pickaxe. Kazma. Ha kazma. Ha Ondan kazma. başka. Ha kazma diyorsun. Gold'u da yırttım. Game gold'u kaldırım. Geldim. Şey. Facebook'ta reklam verdim. Yaxşı oldu cevap bağlayalım yoksa Ha yok bəsdir helallik bəsdi yani çok şeyden. bu. Olsa 2 nəfəri maçlarda yani 3 nəfəri 4 nəfəri olsa da tam bağlayardık. Hele ki çok ihtiyacı yok. Game diamond'ı kaldırabilirim. 9, 10. Şu diamond'ı da kaldırdım 2'ye. Biraz diamond kalsın. Orada da yol. Hala ortada kırgın cehri. İki nefer cehri. İki nefer ne gideceği bonusta. Neyineyim ben. Onu kaldırabildik. Bu da diamond istediyse. 10 tane diamond. Diamond çıksın yavaş yavaş. Diamondlarını silemeye çalışacağım ben. Burası overpowered biraz problem diye. Baktım oynamadık ya. 4-5. Bir tane şey lazım. Ox düzelteceğim. Biraz diamond yığılsın. Bir tane okum en azından olsun. Okla gelenleri bırak aşırıda. Alma da almadan da alırsın kızıl almadan. Ya şey kızıl alma yok hele ki yok. Hele tez tez başlamış. Alt tane diamond yığın bir tane ok düzeldirim. Şey. Oku sen çeş tez başlarına. Ha hadi kızıl alma game düzeldi mi? Golden apple ne? 12 yok. Alt tane best. Ha overpowered maraqlı da mı sen? Adamlar ölmür de. Mantiqsi mənasıdır ona göre. Sen 2 saat 40 gelir. O vaxt yadıma gəlir. Şu Rəsul necə dirəşirdi yala. Sən 1 saat mübarizə elədiyini yadıma gəlir hala. Bu 10 seti İnsan qırılır. necə də gəlir mən? Bir 10 də seti saniyə. qırılır. Aa, satma şey. Təzə girmişik videoya. İlk dəfə də oyun çəkirik. 3-3. Allah, vaxta, aha. Onlar hiç oxu. Ek vursam qırılar. Ek böyle oxuna vursam kırılmaz ha. Attım oxu düz Ege'deydi. Bu ne? Üstü nesi var ya öyle bir şeyin. Oxun. Ne bileyim oxuda nesi var. Rengi çıxır. Özümü danışam ben de buradan. yine oxu düzeldim. En yaxşısı. Oxsuz geçinmeyek. Aha. 64. Beki daş götürdüm. Bir daha daş götürəcəm. Daşdan olsa ucuz hiç ne yoktu. Ben daşda kır... Hani daş koyup şey istiyorum daş. 19 tane koy ver. Gettik hücuma. Haraşa gettik. Dım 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 dırım dırım dım. Al. Lan. Lan. Bu ne? Bu ne pingdi? Lag var, ping var, nesi var? Yoxdur. Heç bir şey yox imiş, mende de problem değil. Problem yok, o oyunda. Ben geldim. Tez ilə egi qora, mən gedirəm qıraqdakılara. Sən egləri at tamam. Yiyem. Onların bir dənə evin yıxım, gəlirəm. Yeah, Team Yellow's egg destroyed by the extreme. Mən hansı egi dağıdıram, hansı egi dağıdıram, bir xəbərim yoxdur. Ayda, burada ne edəcəm bəylər? İki onda da, buradan tutulacağım. Ölmərəm, ala buradan tutulacağım. Allah! Qırdım. Yasif de. Gəlin görüm egi bizə. Hemen içdi, mən qoy bunu içeliyim. İbnələrin yollarında saxlasın babiş gələnməsinə qoy evlərin. Şu. Ortada elə onlar şülükdələsinlər bu. Nə rəngdir? Na orange'in egin qırdım. Orange indikam üçün bizə gələcək 100%. Mal da rətər gəlir ortaya gör nəsə gətirməyə sən ortada elə qalıblar 100%. Heç nəri yoxdur. Nə gold açıqdır, nə diamond. Hey hamısı şeydir elə belə. Ya, axır aşağı ən past ən birinci səviyyə. Host edin deyəcəkdi. Gəlirəm evə ha. Yolda qırım, yapşaklar gəlməsin. Biləm çünki intiqam peşində. Oha bir nəfərin dəmir setlə gördüm. Məzədən mə. Sən onu qaçırdı. Ay, dəydim. Qorxdum ya. Mənim diamond idi, iron idi, dəqiq görəmədim amma onu biləm seti var bir nəfərin. 15 tane diamondum var mənim. Şu qal şey sen kızdı ya artır ya da nəsə elə. Nəysə artır onu biləm ki. Diamond 3 eləyəcəm. Belə. Qızıl 17 tane qızılım var. Ox ox biraz düzəldim yenə. Oxla sən oxla nəsə edə biləcəksən. Sən üçün oxla gəldilər, girdilərsə batdıq biz.
Götür, Spectral'ı da götür. Götür. Z-Extreme'de öldürdüler. Bir dakika. Oxdan sonra renk çıxır, nəsə. Nə? Ya, oxun şeyi varmış, Allah. Oxun arxasından tüsü çıxır, sən öl. Effekt veriblər. Lan narıncı getdi. Aa, narıncının ayı qırılıb. Narıncılar neçə nəfər qalıb? 2 nəfər, 2 nəfər sağdı narıncılar. Sən vəziyyət ki, yəqin ona görə. Evlərinə gedirlər, baba. Diamond 3 elədim. Ayda, vuramadım ya onu. Allah belasını versin. Qaçırdı evlərinə narın orange. Vurdum yolda şürküt elədim. Bir dəqiqə, bizim yəqimiz qalıb, sonra kimin yəqi qalıb? Green'in bir de purple'ın eki kaldı. Purple. Alar kaç. Kim var etrafta? Hiç. Sen çok sakin. Titel olabilir olar Allah. Böyle şey olur olar. Sen Diamond diye özve set düzeldi. Düzeldi demek. Sen ben korkuram Allah. Sen en zerminde şey diyor. Yolda vurulup yıkılıp ölmek. Bak onu bilmem ki buradan baktığıma gördüğüme göre şey var orada. Va, purple adamlar var. İki nəfər görürəm deyəsən. İkisi də desin bazılarda. Sonra bu kimdir? Mavi. Bunlar ölüb ki ola. Bunlar nə vaxt öldü? Bir dəqiqə kimlər var? Orange. Red. Bəlkə orange gibi. Orange-də adam yoxdur. Orange-də gibi təmizləyərdik. Green. Green anı. Green də oradadır. Yalla. Green düz uzaqdır. Çox uzaqdır. Green gələk ortaya da çıxaq. Yedək. Green daima biraz fırladım. Yemirə daima əkişdirim. Aha, aha. Şeydə əs adam tərpəniş var mavilərdə. Mavilərdən keçdilər sarılara. Sən o qoy bir-birinə qırsınlar onlar. Qızılı da 3 level elədim. Əfsə. 14 dənə diamond var. 20 dənə diamond da set bir dənə. Adi set düzəldəcəm. Dəmir yox. Vay, 4 dənə qaldı. Özdə obsidian sardım mən 47 dənə qızıl var. Oxsat düzəld. Ha niyə bunlar? Sən yaxşı olan söhbətdən qaçaqlar. Bloku kim qoyur? Sən qoyursan bloku elə tak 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 tak. Sən qorxdun bizim altdan atdan gəlib uğraşdı. Necə də verəm? Seti tamamlayaq. 11 dənə. Ayaqqabı var. Bir də ayaqqabı. Bir yerdən gəlirlər. Hələ ki gələn yoxdur. Hələ ki sakitçilik. Ooo, green'ler ne kadar kırıldı. Kaldı purple ne kadar. Purple da diye burada adım. Zayıflemiş ya, evvel rush diye. Ha sen evvel bazlısı kalmırdı ki. Ne oldu? Sen bizi bazlı tapma olurdu ki. Bir dakika, ben zırhımı giymişim. Yemeğim 4 tane, 3 tane yemeği alacağım. Bir de golden apple alacağım. Çıkacağım yola şey yavaş bende. Bir dakika. Golden apple alalım. 18'in 9 tane golden apple. O sorulara girib öldü. Ayda taş bir yerə qaldı. O qalmadı, yaddan çıxdı. Bir dənə ki, oha ki, ortada bir nəfər gəlir. Kimdir o elə? Kim lan o? Bir nəfər ortada gəlir, onu biləm ki. 11 dənə diamond. Neçə şey neçədir balta zad əməlli belə normal balta. Yəni 64'lük yox. 20. 64'lük yoxdur da, hə 20'lik idi bir dənə. 64 var. 64 qılıncdır. Hə, mən balta istəyirəm. Gəlirlər. Məsələn, hana? 3 nəfər gəlirdi, sən öldüysən timdilər ya da 2 nəfər 1 nəfər təhdid orada. Oxuva hazırla bir dənə. 1 nəfər reddət. Aha, sən kimsə təhdid orada mitilini atdılar ətəqə yazığı. Beyinləri sönüb. Qələt eləyirlər. Biz elə şeyə baxmırıq, buradan. Sözə gəlin bir dəqiqə, nəyi necə edim mən? Gəlin, ox, şey alın, balta da alın. Qazma var. Qazma da bu qədər önəmli bir şey deyil. Daş, blok alacaq çoxlu. Nəfəs kəsmi kəsildi. Ət alın bir də. Food. 64 dənə ət ver. Fuad bədənimə bax. Siyah hoş gəldin. Bir sənə yazma düşdü Rəsul. Gəlin bir dənə buna baxın, sizə nə göstərəcəm. Hə, sən öldü sonradan mal kimi. Yo, yo, çift oyundan deyəsən. Şükür demişdi özü onu, sən öldü. Şükür deyik, deməli zırt geyinib sən şeydə izlə. Yağma gəlir, Castle Slide izlə. Hə, sən öldü, res gibi nəsə oldu, oyundan düşdü bambulu. Komputerizat söndü deyəsən sən. Bədi bəxt. Amma şükür şey deyək, yorum yazmışdı elə dünənə, dünənə şeyə, yorum, şeyə, videoma. Ooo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 
Yox, ola xın qaya qırmızı bir dənəsi getdi. Şikəst elədim vurub. Mənim oxuma qabağında dayanmayın da bu qaqaşda. Qorxu, bilirsiniz öyrəsiz, niyə dayanırsınız bu? Baba, baba, baba kimdi? Oho, ikinci də getdi. Aşağı. O qırmızıdan yox lan yaşın demiş. Yaşın da axırına çıxdım. Ay. 2 nəfər oxla vurdum. Ola mənə hal oldu. Fəxr edirəm özümə. Ortada kimi şapalaqlıqlar yazdılar. 2 nəfər sən onu biləm ki bir dənə dəris etdiyini söz. Ayda! 4-ü də orada deyək. Bəki yol düzəlib gedib. Gözlə. Purple yol var. Mən tez gedirəm. Ey önəmli deyil. Mən gedirəm hücuma. Raşa. Bu nə deyə? Bu niyə laq olur? Məndə lag var. Məndə lag var. Setin yaxşıdır. Set də yaxşıdır. Şey var. Nəsə daş qoyuram elə bir blok qoyuram, bloku gec qəbul edir. Ya da qəbul eləmir heç vaxt qaytar geri. Yo məndə eləyir. Məndə də şey üstə qalxanda nəsə eləmədi bir ara. Gedirəm mən purple şey haqqı var elə. Eləyirsənmi? Eləyirsənmi? Ediyorum kanka, ediyorum. Özümü baltı çıxardım da. Da eq önəmli deyil o qədər də əsas odur. Əsas odur eq də önəmli deyil dedim. Sən əsas o şey savunmaq, zırh, atışmaq, müharibə. Ölməmək. Ölməmək sən. Dolan. Hacı. Hacı. Yo. Bu eqləri qıraq bir dənə. Sakit sakit. Bir dənə bir-birini öldürməsin də ki, məndən xəbərləri olmasın. Qırram. İki dənə obsidiyan getdi. Üçüncü getdi və purple-ların da neyin nədi? Evini yıxdıq. Ev yıxan Fuad. Ocağı yıxıldı. Hə, sən digeriz. Yat savunmaya. Allah Allah. Of, tamam. Hələ yazma gətirdim. Mən bir dəfə solo oynadım şeydə. Bir dənə map var, göydə. Kim düşdü? Planetlər. Nə? Kim düşdü? Hara gəlmişsən? Hara gəlmişsən? Ölmə ha. Attım. Easy GG VP. Oho, GG. Mən də birini attım. Kim getdi? Ha, narıncıdan bir nəfər, purple-dan bir nəfər. İndi bir narıncı, bir purple. Yuxarıdan yol eləyir. Yuxarıdan yol eləyir. Dedi, dedi. Gəlir. Kimə yol eləyir o? Bir dənə narıncı qaldı. O hanı, o yetim hanı, o bədbəxt hanı. O hardadır? O hardadır? Bir 64 setlə gələdi üstümüzə. Qərət edir. Biz iki nəfərik. Antikıbı, Hasker Nub. Hasker Nub, əhə, lol. Nublar. Öz formumuzdayıq yenə. Hardadır bu ibnə? Yapışaq hanı? Gəl onu axtar tapda. Hacker Nub idiot. Deyir, mən unutmayacaq. Unutma, qardaş. Uşağın həyatına unutmayacaq iz qoyduq. I don't remember. Bir dəqiqə, la, şey görsən, adamı görsən, hə? Hardadır? Yox, Allah, ya, hardadır o, ya, görən. Müsufa, sən çəkilib bir yerə 64 set yığır, milyon faiz, o bambulik, səviyyəsi yedir. Hə, sağ ol. Mən də gedirəm, bax, şey, gəzməyə sən, bekarsılıq. Bax, hardadır o. Elə onu ki, axtarıram, gedim, axtarım, görüm, hardadır. Mən də öyrəlim, yerə, Allahım. Özür nə qəşəng üstdən yol ayıb, səli gəlin. Yeməzlər, koçum. Necə vurduqsa sən o, hackerza, haç girdidilər. Ki, az deyiblər bizə, biz qan eləyirdik. Sən yadıma gəl, şey yaptın özə, bir dənə map faydalı adı neydi, onu yadından çat. Bizim map. Həmşə də Diamond'ın qabağında yarandı. O map-məd nə idi, hə? Yadından çıxıb sən. Gəzirəm, hələ də yoxdur bu mal. Haradadır bilmir də. Hara qatıb. Gizlənib yer orada, sən shift zat basıb bəlkə. Düşdü yerə. Düşdü yerə mal. Vay, başlarını oynaşdı mı burada? Easy GG. GG. Mal kimi tullandı. Nəysə bəylər, bu videoluq bu qədər. Bizim təşəkkürlər. Videonu bəyənməyi və yorum yazmağı unutmayın. Ceyhuna da təşəkkür edirik. Sağ ol Ceyhun gəldiyin üçün. Çox sağ ol, bəyənməz.